Geyimimiz, hüququmuz biridi. Şagirdidi hamımızın adı da. Ele bil ki boyumuzda eyniydi. Aman Allah ne hoşbəxtik biz onda. Bir müəllim töhmətiydi dərdimiz. Bir töhmətdən niçin-niçin yanırdı. Hələ onda bilmirdik ki bunu biz. Bir gün necə həsrət ilə anarız. Hələ bizim üçün nağıldı. Min arzun alışırdıq, yanırdı. Özümüzü biz hamıdan ağıl. Özümüzü nə məxtəvər sanırdı. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Seyirli günləri, ən təmiz arzulu günləri. Məktəb illəri, ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri. Şərindən, yalanından xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı. Hələ onda sevincimiz çox idi. Yazılanı bir sirqi ilə pozmaqda ayaq. Bizim üçün nə asandı, nə asan. Xəbərsizdik ömrümüzə biz hələ. Tale yazan pozulmayan yazıdan. Dünya hələ bizim üçün nağıldı. Min arzula alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağıl. Özümüzü nə bəxtəvər sanırdı. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri, ən təmiz arzulu günləri.
səliqəli yazısı olan fikirlər. Zöhrə, buyur. Quşlar 4 saatdır. Mütəzəm olsun, ağaçlərə, barla. Bu, bax. Bu ikisinə 4 saatdır. Bu, materialı, bu, ağaçlərə, barla. Bəl, bəl. Bu, nəcə? Quşlar. Ha, bu da Ağaçlərlə dəvəquşuya aid olan məlumatları sən sizə qarışa salmışam.
Sonra maşınla yarışa bilir, ağa sələm maşınla nə var, yarışdı. Sən gözlə, sən özür. 2 metr boy var, bax, bu da yanlış fikir olduğu üçün. Bax, bəzərin üstünə xət çəkmək mütləq lazımdır. Bax, bu birinci cavab idi, sonra özür sonunda hansı qurbun nəticəsi daha yaxşı olur, deyəsən. İkinci qurb, əziz gəl görün. Azərdir, buyur. Qarğa hər şeyi yeyir. Əvvəlcə tapşırığı şərti ilə olur ki, kənardaşı bilsin. Çox qurbları haqqında nələri bilirsiniz. Qarğa hər şeyi yeyir. Qarğa çöldə yaşayır. Qarğa ölmüş heyvanları yeyir. Sən təkcə qarğa haqqında məlumat yazmışsan, çox quşlar təkcə qarğadan ibarət. Buyur, davam edir ikinci qurca, ikinci tapşırıq. Qaranquş haqqında bildiklərini klaster vasitəsi ilə göstər. Qaranquş çöldə yaşayır, yuvasını özü qurur. Qaranquş ət yeyir, qaranquş çörək yeyir. Bunlar öz o, əlavələr. Bir də bu, kim yazdı zar? Bu, indi üçüncü qrupun nəticəsini oxu görüm. Oxu əziz, qabağa dur, tez olun. Quşların təbiətə faydası nədir? Zərərli... Dayan, bu ayəncinin tapşırıqdır. Sən burada necəsin? Əyləş görəm, ayəncə oxu görəm. Quşların təbiətə faydası nədir? Zərərli maddələri toplayır, ağacı xəstəliklərdən qoruyur. Elə quş var ki, insanları qoruyur. Qarğa haqqında bildiklərini klasteri vasitəsilə göstər. Qarğalar qoz yeyir, yumurta oğurlayır, ölçək. Ölmüş heyvanları yeyir. Qarğa ayrı ölkələrə uçmur. Ayrı ölkələrə nə edir? Uçmur, soyuqdad istidə də hər zaman bizimlə bərabərdir. Nurlan, dördüncü qoyun. Quşların qidalanması haqqında nə bilirsiniz? Tutu quşu dən yeyir. Çox quşları əllərinə nə çəkdir? Sər yeyir, ev quşlarını insanlar müxtəlif yeməklər verirlər. Dəvə quşu haqqında bildiklərinizi klasterdə göstər. Dəvə quşunun yumurtası yeri olur. Dəvə quşu maşınla yarışır. Dəvə quşu uça bilmir. Dəvə quşunun hündürlüyü 2 metrdir. Boyu 130 metrdən santimetrdən çox olur. Dəvə quşu çöl heyvanıdır. İndi bax, 4 qurbun 4-ünü də söz, dinlə düz. Ən yaxşı cavabı yazan qurbu var. 4-ü də az yazmışdı. 4-ündə də səliqəsizliyə yol verilir. Amma qismən də olsa, əhatə eləyən qruplu 1, 2, 3, 4, hansı oldu? Kimin qrupu oldu? Kimin qrupu? Ayancinin qrupu. Xeyr, onların nəticələri elə o qədər bilə yazan döyüldü cavabları. Nurlan cindən Zöhrə cinin qruplar nisbətən tam əhatə olunmuş, ona görə də bugün bərabərlik bu iki qrupa verilir. Alqışlayın hər iki qrupa. Bəli, amma nəticə mən gözlədiyimdən çox aşağı oldu. Bax, uşaqlar. Hər gün rast gəldiyimiz ev quşlardır, çöl quşlardır. Onlar haqqında məlumatı təkcə dərsliklərdən öyrənməyə ehtiyac yoxdur. Televiziyada da onlar haqqında nə qədər məlumatlar verilir. Dərsliklərimizdə də nə qədər məlumatlar verilir. Ona görə də çöl quşlarını da, ev quşlarını da qidalanması ilə, onların təbiətə, insanlara, xeyri ilə, həm də zərərli tərəfləri ilə maraqlanmaq lazımdır ki, məqam düşəndə, vaxt gələndə kiçik bir suallar qarşısında aciz qalmayaq. Təbiət hər şeyi bilərəkdən yaradır, heç nə artıq deyil.
Amerika'da Kaliforniya ştatında böyle bir söz gelir ki, serçeler çok olduğundan orada heç nə əldə etmək mümkün olmur və sərçələrin kütləvi qırğınına başlayırlar. Sərçələr tərtəmiz Kaliforniya ştatından qırılıb qurtarandan sonra həmin ili təbiətdə heç zərrə qədər də məhsul yetişdirmək olmur. Sonradan fikirləşirlər ki, həqiqətən bu sərçələrin çox olmağının bizim üçün ancaq xeyir var idi. Onlar təbiətdəki nə qədər zərərli həşəratlar var, böcəklər var, hamısını tutub yeyib. Onlarla həm özləri qidalanıblar, həm də məhsulun yetişməsi üçün gözəl şərait yaradırlar. Ona görə də heç nə artıq əbəs yerə yaranmır. Ona görə də can təbiətimizin qədrini bilər. Çöl quşlarında, öl quşlarında lazımsız yerə məhv etməyə çalışmayaq. Hər zaman onların qayğısına qalaq. Evdə çöldə yaşamasından asılı olmayaraq insanlığımızı ortaya qoyub hər zaman onların qidalanması üçün, isti yuvalarla təmin olunması üçün uşaqlar hər zaman gəlin ki, təbiətin o kiçik məxluqlarına qayğı ilə yanaşaq. Bax, bugünkü dərsimiz quşlar haqqında məlumat bu qədər. Evdə sizə yaradıcı yanaşmaq üçün hərə taxta parçasından, karton kağızdan nədənsə kiçik bir quş yuvası düzəldir. Hər kəs üzərinə adını yazır və hərə əlavə, internetdənmi, dərslikdənmi, böyüklərdənmi, kimdənsə bir dənə əlavə quş haqqında məlumat toplayır, gətirir. Ağ kağızlarda. Aydın oldu? Hə! Get your pens and write the vocabulary. Look at the blackboard. And write the vocabulary. Sun, shine, sun, güneş, shine, parlamak, sun, güneş, snow, gar, rain, what is rain? Translate rain, rain, yağış. Rain, yağış. Wind, wind, külək. Wind, külək. Jungle, cəngəllik. Jungle, cəngəllik. Fly, uçmaq. Desert, səhra. Desert, səhra. Wet, W ilə wet. Right. Nem. Wet, nem. Carpet. Translate carpet. Ha. What is carpet? Translate palto. Carpet, halta. And dry. Quru, dry quru. Dry quru. And magic. Magic, sehirli. Magic, sehirli. Snow, dark, rain, yağar, winter, flag, sandal, cəngəllik, fly, uçmaq, dizət, səhra, vesnəm, kəpiz, xalça, dry, quru, magic, sehirli. Now begin our lesson on page. Is lesson shining? Shining. Ha. Güneş parlayır. No, it isn't. Aha. Spring, summer, autumn and winter.
şey, holidays, spring, women's day, istedi, Novruz, Fools, April's day. Otemansız, September, October, November, summermansız, June, July, August, and wintermansız, December, February, December, January, and February. Now, we write what is holidays in the season. Fatima, begin to read that the second part. Is it snowing? Is it snowing? Karlıdır. Hava karlıdır. Hava lazım. Karlıdır. Karlıdır. No. Is not. Ha. It isn't. It isn't. Yok. Hey. Hey. It is hot. Güneşlidir. İstidir. İstidir. Ha. The sun is shining. Güneş parlıyor. Gumra, read. It is it. It is raining. Raining. Rain. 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 Aha, yağış. Yağışlıdır. No, it isn't. Hey. Çok çok karlıdır. Çok çok cold. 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 Yani soyuktur. Soyuktur. It is snowing. Snowing. Karlıdır. Ha. Sefa read. Is it sunny? Sunny. Sunny. Ha. Hava güneşli. Hava lazım değil mi? Güneş, güneşli değil. No. It is isn't. Hayır. It is windy. Küleçlidir. Ha. Open on page 46. Ellie and the magic carpet. Translate this sentence. Ellie and the magic carpet. Magic ne oldu? Magic. Sehir. Sehirli carpet. Halçası. Ellie ve neyi? Halçası. Sehirli halçası. Now, Narmin begin. Read. One day. One very hot day. Very hot day. Ali finds a sub carpet in his desk. Uncle's shop. Translate this. We translate this sentence together. One day. Bir gün ve one very hot day. Çok isti günde. Adı neydi? Uncle's shop. Adı gününde shop. Mağazasında. Ne kaldı? Halça. Aha. Safari. What is this? What is this? Translate this sentence. What is this? Bu nedir? Elvin. First they climb high up into ski and sky and then they land in a jungle. Jungle. Our new vocabulary. New words. First, birinci onlar. Into the sky. Fly. What is fly? Uçma. Fly in the sky. Into. Semaya kalktılar. And then sonra onlar zencenliğe yere indiler. It. Fatma. It is hot and wet. And it is raining. İstidir ve nemdir ve it is raining translate yağışlıdır. Yağışlıdır. Then Gumra. Then they fly to the desert. Desert translate desert. Sehra. Sonra onlar. Sehrada uçtular. It is.
is very hot. Very hot. And dry. Dry. Ha, çox istidir və qurudur. Qurudur. Ha, Əfsan. It is very, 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 very hot.